Tarix boyu memarlığa baxış tərzimizi dəyişdirən bir neçə binə var. İndi də onlardan birində, İstanbulda Ayasofiyadayıq. Bir vaxtlar Konstantinopol olan İstanbul. Ondan əvvəl isə Bizans adlanırdı. Bura əvvəllər Yunan şəhəri olub, sonralar Roma imperiyasının bir hissəsi. Daha sonra isə Konstantin burada bir şəhər yaratmağa qərar verdi. Şəhəri Yeni Roma adlandırdı. Sonradan isə şəhər Konstantinopol kimi tanınmağa başladı və ya Konstantinopol şəhəri kimi. Bu, Konstantin Fristanlığı tanıdığı vaxtda baş vermişdi. Həmin əsrin sonunda Xristianlıq Roma imperiyasının rəsmi dini oldu. Bura imperator sarayının yaxınlığında yerləşirdi və bu ən mühüm ki, sənin bura da tikilməsinə səbəb oldu. İndi bizim dayandığımız isə həmin orijinal kilsə deyil. Orijinali 2 dəfə yanıb. Onlar əslində qiyamlar zamanı yandırılıblar və ən məşhur qiyam 6-cı əsrdə baş verib. Nika qiyamı. Qiyam dövrünün imperatoru Justinian-a qarşı idi və Justinian bu kilsənin himayədarı idi. Kilsə şəhərdə qiyam törədə biləcək bir çox insanı toplamaq üçün bir məkan idi, lakin bu həm də Justinianın imperiya daxilində gücünü ifadə etmək üçün bir üsul idi. Bu İmperatorun tikdirdiyi bir çox kilsədən biri idi. Bu bina həmin tikinti proqramının mərkəzi hissəsidir. Tikili inanılmazdır. İndi binanın bir növ dağında dayanırıq və bu geoloji termini burada işlətməyə məqsədəuyğun hesab edirəm. Müəlliflərdən biri burada Nimbərdə dayanmağın nəhəng kanyonun dibində dayanmaq kimi bir şey olduğunu demişdi. 6-cı əsrdə bu tikili dünyada tamamilə unikal idi. Yalnız miqyasına, ambisiyasına görə deyil, həm də dizaynına görə. Justinian həndəsə, riyazi nəzəriyyə və fizikanı yaxşı bilən iki alimi işə götürdü ki, bu məkanın dizaynı barədə düşünsünlər. Əvvəllər bura da olan 2 kilisənin damları taxta idi. Bunlar əsas bazilika sütunları idi. Bazilika sütunları qədim romalıların çox sevdiyi bir memarlıq növü idi. Biz bu memarlıq üslubunu bütün Roma imperiyasında görürük. Bu Roma imperatorları Konstantin və Yustinian üçün çox tanış üslub olardı. Buna görə də Yustinian memarlardan fərqli bir şey etmələrini istəmişdi. Ənənəvi bazilika tikmək əvəzinə onlara mərkəzdən planlaşdırılmış, məkanın bazilika strukturu ilə birləşdirən bir şey tikdirdi. Bazilika uzununa formata malikdir və mərkəzi formatı planlaşdırılmış məkan daha çox dairə əsaslanır. Gəlin buradakı həndəsədən danışaq. Buranın qeyri-adi dərəcədə hündür bir gümbəzi var. Romalılar çox böyük gümbəz strukturları inşa edirdilər. Romadakı Pantheon haqqında düşünün. Ancaq orada yuvarlaq bir barelən üzərində olan dəyirmi bir gümbəz var. Bu bina çox fərqlidir. Gümbəz kvadratdır. Bəs dairəvi gümbəzə nə əsasə? Kvadrat binanın üzərinə necə qoyulur? Bu kvadrat bazadan, bazilikanı xatırladan, düzbucaqlı məkanı meydana gətirən iki yarım gümbəz çıxır. Onlar bunu xüsusi konstruksiya vasitəsilə ediblər. Əgər gümbəzin alt tərəfinə baxsanız, görərsiniz ki, dörd taq sanki gündəzinin altında boşluğa enir. Onlar bir növ üçbucaq kimi görünürlər, lakin üç tərəf əyridir. Möcüzəli bir hadisədir. Bilirik ki, gümbəzinin çox ağır çəkisi olur, amma buna baxmayaraq o sanki ən incə nöqtələri enir. Memarların etdiyi şey, ağırlığı və bu gümbəzinin dayağının dəstəklənməsi üçünin çoxunu yerinə yetirən nəhng daş qayaları gizlətməyi idi. Gümbəz nəinki aşağı, həm də xarici böyük miqdarda təzyiq göstərir. Gümbəzin dəstəklənməsi işinin bir hissəsi də hər iki tərəftəki yarım gümbəzlər və şərqdə aşağıda üç kiçik yarım gümbəz tərəfindən həyata keçirilir. Bu monumental miqyasda Gündəzi ilk dəfədir ki bu tərzdə görürük. Bu təhlükəli, amma inanılmaz iddialı idi. Zəlzələyə görə gömbəzin bir hissəsi dağılmış və yenidən dizayn edilmişdi. İndi gördüyümüz gömbəz əvvəlki, yəni orijinal gömbəzdən hündürdür. Gömbəzin daha dik olması yan tərəfə olan qüvvənin bir hissəsini azaltmağa imkan verir ki, çəki daha şaquli olaraq aşağı düşsün. Nəhəng täkan binanın sabitliyini pozmuşdu. Və diqqətlə baxsanız, bəzi sütunların və digər struktur elementlərinin əyri şəkildə itələndiyini görə bilərsiniz. Burada mühəndislikdən danışırıq. Bu mühəndislik möcüzəsidir. Məkanın içində olanda buna diqqət yetirmirik. Məkanın mürəkkəbliyi, sirriliyi, mistizmi və divarlara işığın yansıması haqqında düşünürük. Erkən bir səlnaməçi gümbəzin sanki göydən asılmış kimi göründüyünə qeyd etmişdi. Bunun səbəbi binanın inanılmaz dərəcədə iddialı olmasıdır. Memarlar gümbəzin alt hissəsinə 40 pəncərə qoymuşdular ki, işıqlar gümbəzin altından içəri daxil olsun. Pəncərələr arasında struktur elementləri görünmür və işıq demək olar ki, kəsilməz görünür. Bizans təfəkküründə işıq kəmillik və ilahi ideyalarla bağlıdır. Pəncərələr sanki gümbəzə hərəkətə gətirən bir ritim yaradır. Bütün bunlar mərmərlə örtülmüş, zəngin və hərəkətli naxışları olan divarlara söykənir. Döşəmə nehəng səki daşlarından hazırlanmışdır və dalğa nümunələri kimi görünür. Bura qədim Roma memarlığının möhkəmliyindən məhrumdur. Yəni Xristiyan Roma imperiyası üçün memarlığ nümunəsi var. Məncə bu fiziki olanın mənəviyyə çevrilməsinin mükəmməl ifadəsidir. Bu imperiyanın mənəvi ürəyi olan bir binadır. Şərqdə Roma imperiyasının davamı olan, lakin ərazilərinin çoxunu itirən biznes imperiyası imperatoru təkçi siyasi xadim deyil, həm də kilisənin başçısı idi. O kilisəyə məsul olan Paşa arxa təyin etdi. Patriarx papadan çox fərqlidir. Bu kilsədə mühüm ayinlər keçirildikdə imperator və patriarxın bir araya gəlməsi yerlə göyün birliyinin siyasi və mənəvi gücünü ifadəisidir. Söhbət ondan gedirdi ki, bu binə sirrin ifadəsidir və onun struktur keyfiyyətləri gözəl şəkildə gizlədilir. Gözümüzü yayındıran şeylərdən biri də səth bəzəyidir. Rəngli daş oymanın bu üst səthinin hamısı qızıl dekorativ naqışları olan bir mozaiklə örtülmüşdür. Hər yerdə xaç görə bilərsiniz. Fiqurlar olan mozaik isə yoxdur. Bu Bizans tarixində ikonoklazma adlandırdığımız şəkillərin əsl böhranının olduğu bir dövr idi. Bu kilsə tikilən zaman hər cür fiqurlu təsvirlərdən qaçınmaq qərarı veril idi. Qərar qarğa şəkillərinin yaradılmasına qarşı olan narahatlıqlara görə ola bilər. Əsas məsələ diqqətimizi Məryəmə və ya İsiyə cəlb etmək deyil, arxitekturanı, məkanın özünün ümumi mistik tərzinə diqqətimizi çəkmək idi. Rənglilik təkcə mozaikada değildi. Bütün bu şəffaf şüşələr əvvəlcə rəngli idi. Qırmızı, sarı, bənövşəyi, mavi, yaşıl. Hətta mərmərlərin səthi də rəngli idi. Justinian imperiyaya hər yerdə mərmər idxal etmək üçün çoxlu dəmişdi. O, bacardığı ən gözəl, ən zərif mərmərləri gətirmişdi və işçiləri bu mərmər parçalarını çarpaz şəkildə kitab səhifələri kimi divara yapışdırmışdı. Nümunələr əslində bu gözəl mürəkkəb gözgünəxışlar idi. Pəncərələrdə işıq axına, qızıl mozaika və rəngli mərmərlər var. Bütün bunlar hərəkət və enerji kaleidoskopunu yaradıb. İmperatorlar burada Pravoslav Kilsəsinin patriarxı ilə birlikdə dayananda qızılı, bənövşəyi və gümüşü geyinirdilər. Taxtların içində qiymətli daşlar var idi. Məvəzi qoruyan nəhng bir ekran var idi. Bəzi hesablamalara görə Onun hündürlüyü 10 metr idi və tamamilə gümüşlə örtülmüşdü. Yuxarıdakı koridorlarda və qalereyalarda bizim kimi normal insanlar dayanırdılar. Sonra isə bu məkana yalnız patriarx, keşiş, ruhanilər və imperator daxil olurdu. Bu məkan da sanki bir sir var. Necə də gözəl mənzərədir. Binanın demək olar ki 1500 yaşı var. Buna görə də bir çox dəyişikliklərə məruz qalıb. Dəyişikliklər ətrafımızda görünür. Döşəmələr köhnəlmiş və qeyri-bərabərdir. Mərmər örtüyünün hissələri itib və yeri rənglənib. Aydındır ki, burada müxtəlif növlərə aid olan mozaikalar var. Künbəzdə bu binanın məscidə çevrildiyi vaxta aid islamı yazılar var. Bizans imperiyası müsəlman Osmanlı türkləri tərəfindən fəth edilmişdi və Konstantinopol böyük xəzinə idi. Şəhərin ən böyük incisidir bu kilsə idi. Bu şəhəri fəth edəndən sonra türklərin gördükləri ilk işlərdən biri onu məscidə çevirmək olmuşdu. Bura 1934-cü ilə qədər, yəni dünyəviləşdirilib muzeyə çevrilənədək məscid kimi fəaliyyət göstərmişdi. Ən çox dəyişikliyə məruz qalan şey orijinal xristian mebelləri, qalıqlar, relikuarlardır. Bura müqəddəs əşyalarla dolu bir məkan idi. Bunun Bunun səbəbi müsəlmanların işğalı deyil. Bunun səbəbi Qərbi Avropa xristianlığının işğalıdır. İşğal 1204-cü ildə baş vermişdi. Onlar müqəddəs torpağa getmək əvəzinə müqəddəs torpaqları müsəlmanlardan geri almaq istəyirdilər. Sələfçilər Venesiyalılara çoxlu pul borclu idilər və buna görə də Venesiyalılar Konstantinopolu ələ keçirmişdi. Bir vaxtlar burada olan böyük xəzinələrin çoxu Venesiyadadır. Onlar bütün dünyada muzeylərdə yayılmışdır. Təsəvvür etmək olar ki, bu məkan qızıl və gümüşlə örtüldüyü zaman onun ən vacib mebellərini bəzəyən qiymətli daşlarla nə qədər zəngin görünürdü. İnsanlar imperiyanın mərkəzində olan qalıqlara və ikonalara hörmət edirdilər.